Avtomobilə orada baxdım. Avtobusa da orada dayanmışıq, orada dayanmışıq. Gəldilər, çıxdılar deyə oradan, oraya bax, oralardan başlamışlar, gəldilər. Dərədə piyada gəldilər. Gəldilər, bir də deyə bax, o bir təpəsinə ilərsən, buranı baxıram. Başım gəldi, bax, burada biz də baxdım. Başım gəldi, bax, burada biz də baxdım. Bir də bir şey oldu. Hocam, əsələn, Muğamlı səhv sakini, Cuba Hüseyin oldu. Və onun vaxtaqlarının bir nəfər burada şəhid olub, Allah rəhmət eləsin. Amma kəşfiyyat bölümü komandiri var, Hüseynov və iki nəfər kəşfiyyatçı ağır yaralanır. Sivas Hüseynov haqqında bu əsərlər məlumatlar, qeyd edin ki, bu yaxınlarda cəsur kəşfiyyatçının döyüş yolundan bəlkə də su təyinatı kitabı işimizi gördü, Bakı şəhərində təqdimatlar arasını keçirildi, kəşfiyyatçı filmi çəkilir və Azərbaycan gənc bölməkdə olan gənc nəslinin ən örnəyi olan bir əsgərlərimizdən biridir və buradakı bu şəhid olmuş, eyni zamanda qan atmış əziz əsgərlərimizin xatirəsinə bu xatirə lövhəsi burada və eyni zamanda Azərbaycan Respublikasının bayrağı bu ərazidə bu məqsədə görür. Allah vətən uğrunda canını fəda eləmiş bütün şəhidlərimizə rəhmət eləsin.